Məşqçi Kamil Zeynallı son zamanlar uşaqlarla birgə paylaşım etməyi özünün həyat trendinə çevirib. Bu dəfə isə körpə uşağı elə kiçik yaşından idman hərəkətləri etdirən Kamil, yəqin bax bu balacanı böyük yarışlara hazırlayır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21. Belə tutursa, ha? Ha. Belə, başa düşürəm. 1, 2, 3, 4, 5, 6, 7, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21.